اسمعوا انا جائع هيا ندخل هذا المطعم وانا جائعه ايضا انه مطعم نظيف واطعمته لذيذه ومكانه هادئ واسعاره رخيصه وترتيب المائده حسن اسمعوا ثم اعيدوا انا جائع هيا ندخل هذا المطعم وانا جائعه ايضا انه مطعم نظيف واطعمته لذيذه ومكانه هادئ Bismillahirrahmanirrahim ve bihi nestain. Innehu khayrul nasirin ve muin. Salam əziz izləcilər, bu günləri sizlərə inşallah 5-ci dərsi keçəcəm, 5-ci dialoq dərsi. Dərsin adı restoranda. Demə keçən dərsimizdə də belə bir dərs keçmişdim. Ə, yəni bu başqa cür dərslidir. İndi bu dərsə sizin nəzərinizə çatdıracağam. Dərsə başlığında adlar qoydum ki, zehniniz qarışmasın. Çünki bu adlarla biləcəksiniz ki, orada, yəni hansılar danışır. Yəni orada 3 nəfərin, yəni dialoqu var. Yəni bu adlarla adınlaşdıracaqsınız inşallah Başlayaq dərsə Khalid deyir Ana zai'a Hayya nadkhul hadha al-mat'ama Deyir ki mən açacam mən acam hayya nadkhul hayya yəni tələs tələs daxil olaq daxil olaq bitişən cərvə nast damiridir bu nun yəni bizi bildirir yəni hindiki e, zaman felində de tələs daxil olaq daxil olaq hazal mat'ama bu hazal yeməxanıya bu yeməxanıya bu fətə də burada gəlməklə yəni təsirli halını bildirir o şedir və ana ca'i'atun ayhazan dil və mən həmçinin acam. Vəzəiətun e, gəlmədə bu ordə təmərbuta, yəni söhbət qadından getdiyinə görə, yəni cümlənin e, axırında təmərbuta gəlib. E, Əyyəzvan e, cümləsi həmçinin deməkdir. Həmçinin. Deyir mən həmçinin acam Məhəmməd deyir. İnnehu mut'amun nadifun wa at'imatuhu ladhidatun. Dir həqiqətən innə sözü həqiqətən deməkdir. Innahu. Həqiqətən o, həqiqətən o bitşir nasb və cərz damarı. Bitşir cərz və nasb damarı. Dir şey Məhəmməd Haqiqatan u yeməxxanə mat'amun nazifun təmizdir və ətəimətuhu lazizatun. Zə ətəimətuhu Onun yeməkləri. Biçiyi cərva nasb dəmiri. Dər onun yeməkləri lazizatun ləzzətlidir. وَمَكَانُهُ هَادِ وَأَسْعَارُهُ رَخِيصَةٌ وَدَيْر أورanın məkanı, yəni oranın yeri təmi yo üzərinin və məkanı hadi oranın bir yeri sakit və oranın yeri sakit وأسعاره رخيصة و قيمتلر أسعره yani onun qiymətləri yani o ranın qiymətləri ucuzdur rəhisatun Ardi can deyir ki tertibul meidate hasanun tertibul meidate yaxşı Yaxşı. E, masa qəbulu var. Masa qəbulu var, yəni süfrə qəbulu var, yəni mənasındadır. Tərtibul məidəti həsənun. Bunu da aralığdan çəkib inşallah köçürə biləsiniz. وقدر. السلام عليكم ورحمه الله وبركاته